Adam var ki, fikir eləyir ki, mən saçım ağardı, nə bilim, gidir başın qaraldı, nə bilim, nə eləyir, belə bir şey eləyir. Allah Teala əgər məsləhət bilseydi, elə adamın saçın bir rəyini eləyir. Bu qadınlar üçün mümkün, demək ki, kişilər mənim üçün çatmır. Məsələn, mən belə düşünürəm, ola bilsin ki, səhv eləyirəm. Məsələn, bəzən demişəm, deyirəm, bu saçsızı niyə? Mən səhnə adamıyam, mən imicim, mən. Aha, qardaş, sən Allah məsləhət bilseydi, öz də bəzisi həcidir, bəzisi həcidir. Allah məsləhət bilseydi, səni elə bir rəylə yola salardı, gedərdin. O, əvvəl sənə tüksüz eləyir, sonra tüklü eləyir, sonra ona dən düşür, sonra ağardır. Sonra bəzilərini yenə tüksüz edir. Bəli, bu fəsildir, bu fəsildir. Bunu Allah fikir edib. Sən durub Allaha irad tutursan. Yəni, bununla barışmaq lazımdır.